her bir Azerbaycanlı artık hissetmelidir ki, vatanı indi korumak için her öz payını vermelidir, her öz yerini tapmalıdır, herkes indi müsellah asker olmalı. Ekskluzif olarak Fall Az. Ermeni korkaktan, rehdeyli yer bu torpaktan, bizimdi getirer Qarabağdan, haber Azerbaycan əskeri. Seçilmez ermeni korkaktan, rehdeyli yer bu torpaktan, bizimdi getirer Qarabağdan, haber Azerbaycan əskeri. Bir kül silahına sarılarsa, əgər Azerbaycan əskeri, əgər Azerbaycan əskeri, əgər Azerbaycan əskeri. Sözsüz vətənlə qazandırar zəfər Azərbaycan əskəri, zəfər Azərbaycan əskəri, zəfər Azərbaycan əskəri. Ferit Mübariz'den yazdı, tarihe Cengiz'den yazdı, eser Azerbaycan əskeri. Silinmeyen izden yazdı, Ferit Mübariz'den yazdı, tarihe Cengiz'den yazdı, eser Azerbaycan əskeri. Bir kül silahına sarılarsa, əgər Azerbaycan əskeri, əgər Azerbaycan əskeri, əgər Azerbaycan əskeri. Sözsüz vətənlə qazandırar zəfər Azerbaycan əskeri, zəfər Azerbaycan əskeri, zəfər Azerbaycan əskeri. Artık ermeni bir cünsiz, sökeceksiz karşımızda diz, yeter haksızlığa dözdük biz, yeter